Salamlar uşaqlar. Deməli, bugünkü mövzumuz nədir? Bugünkü mövzumuz yazıdır. Yazı yenə mən deyərdim ki, qrammatikanın ən rahat mövzularından biridir. Çox sadədir izahı. Yazı səsli dilin norma və qavrayışlarını təmin edən şərti işarələr sistemidir. Bu bunun tərifi. Yazı səsli dilin norma və işarələr qavrayışını təmin edən şərti işarələr sistemidir. Və yazımızın 4 növü var. Çox uzatmadan əsas şeyləri deyəcəm. Yazımızın 4 növü var. Var əşyəvi yazı, şəkli yazı, fikri yazı və hərfi yazı. Digər adlarını görəndə çaşmayasınız deyə qırağına yazmışam. Şəkli yazı bir digər adıyla piktoqrafik, fikri yazı digər adıyla ideoloji, hərfi yazı da bir digər adıyla silabik və ya fonoqrafik yazı kimi də adlanır. Yəni onları görməsəz sadəcə bunlara da fikir verin ki, bunları da görəndə bilin ki, nə mənaya gəlib çıxır. Başlayaq əşyəvi yazıdan birinci. Əşyəvi yazı, yazı növlərinin ən qədim deməli formasıdır. Ən qədim yazımız nə oldu? Əşyəvi yazı. Və əvvəllər insanlar öz fikirlərini ifadə etmək üçün əşyalardan istifadə edirmişlər. Məsəl üçün məşhur bir elə nümunələrdən biri var. İskitlər bir qabın içinə canlı quş, siçan, qurbağa və onların yanında 5 dənə ox qoyub göndəriblər. Elə bil ki, İran hökmdarı Dara ulu babalarımız tərəfindən deməli iskitlərin üstünə hücum eləyəndə onlardan belə bir məktub alır. İskitlər də ona qarşı bir qabın içinə canlı quş, siçan, qurbağa və onların yanında 5 dənə də ox qoyub göndərir. Yəni bununla bir məna ifadə eləyir. Yəni demək istəyib ki, siz quş kimi göydə, siçan kimi yerdə, qurbağa kimi suda gizlənə bilmirsinizsə, bu oxlardan da gizlənə, canınızı qurtara bilməyəcəksiniz. Bax, o əşyəvi yazı vasitəsilə belə bir fikir göndərib və əşyəvi yazıya ən məşhur nümunə oydu. Əlavə olaraq, məsəl üçün, qarşılaşa biləcəyiniz nümunələrə aiddir. Məsəl üçün, çörək dükanının dəhlizində qoyulmuş çörək. Çörəkdə indi, Çörək dükanının dəhlizində qoyulmuş çörək. Çörək şəkli yox, çörəyin özü. Konkret şəkildə dəhlizin üstündə çörəyin özünü görürsən. Məsəl üçün, o şey var ya, geyim mağazalarında falan görürsünüz, modellərin üstündə paltarla qoyurlar belə. Mağazanın qabağından keçəndə görürsünüz, məsəl üçün. Məsəl üçün, bax, o əşyəvi yazıdır. Artıq əşya tam olaraq sənin qabağında, gözünün qabağında əşya şəklində durub. Və sonra onu görürsən, anlayırsan. Bax, əşya ilə ifadə olunanlar əşyəvi yazılardır. Məsəl üçün, şəkil yox, burada şəkil söhbəti olmur. Əşya sadəcə. Məsəl üçün, dediyim kimi, belə çörək dükanının dəhlizinə qoyulmuş çörəyin özü, sonra nə bilim, tort dükanının dəhlizində olan tort, yəni şəkli yox, əşyanın özü verilirsə, bu əşyəvi yazıya aiddir. Sonra gəlir şəkli yazı. Şəkli yazı da bir digər adıyla piktoqrafik yazı adlanır. Hansı ki, burada da yazdığım kimi, burada da yazmışam. Piktoqrafik yazı adlanır. Ən qədim, ən birinci yaranan əşyəvi, əşyəvidən sonra isə şəkli yazı növümüz yaranır. Deməli, piktoqrafik yazıda biz nə görürük? Heç nə. İfadə olunması fikir şəkillər vasitəsilə ifadə olunur. Yəni, əşyanın əvəzinə nəzərdə tutulan fikrə uyğun əşyaların şəkli çəkilir. Və bu da əşyəvi yazını yaradır. Məsəl üçün, burada nümunələr yazmışam. Çörək dükanının qarşısındakı çörək şəkli və çörəyin özünü qoysa əşyəvi yazıdır. Amma çörəyin şəklini qoysa şəkli yazıdır. Mebel sexindəki mebel şəkli, kitab mağazasının qabağındakı kitab şəkli, meyvə tərəvəz dükanının qabağındakı meyvə şəkli və s. Bu tip nümunələr şəkli yazıya aid nümunələrdir. Şəkli ilə əşyəvini fərqləndirmək bəzən çətin ola bilər. Onları deyəcəm necə fərqləndiririk və ya şəkli yazı ilə fikri yazını fərqləndirməkdə çətinlik çəkirsinizsə, deyəcəm necə eləmək lazımdır. İndi keçək fikri yazıya. Fikri yazıda bunlardan nisbətən sonra yaranan yazı növümüzdür. Bir digər adıyla ideoqrafik yazı da adlanır. Fikri yazıda yadınıza saxlayın ki, deməli, ifadə olunası fikir, yəni fikri ifadə eləmək üçün bir neçə bəzi üsullardan istifadə olunur. Yəni, sətiraltı məna ilə ifadə olunur fikri yazıda fikirlər. Yəni, baxan kimi anlamırsan, düşünmək lazımdır. Burada əsasən işarələr, rəmzi mənalar, yəni simvollar olur. Deməli, fikri yazıya aid nümunələr yazmışam. Məsəl üçün, nişanlı qızın barmağındakı nişan üzüyü. Məsəl üçün, bu bir fikri yazıdır. Ona baxırsan, fikirləşsən ki,
Bu artıq nişanında, nişan barmağındakı üzük, onun nişanlı olduğunu bildirir. Yazda hamının qara geyinməsi və ya məsəl üçün pis gün olanda hamının qara geyinməsi, bu artıq fikri yazıya daxildir. Şadlıq sarayının üzərindəki üzük, məsəl üçün, yəni üzük belə deyim, fiqurları, bu artıq həmin sarayda, Şadlıq sarayı evlilik olduğunu bildirir, məsəl üçün. Orada evliliklərin təşkil olunduğunu. Səməninin bahar rəmzi bildirməsi, nəqliyyatdakı, yadınıza saxlayın, nəqliyyatdakı işarələrin hamısı fikri yazıya daxildir. Aptekdəki ilan şəkli, məsəl üçün, ilan sarılmış ilan olur, məsəl üçün, o dövlət bayrağının rəngləri, dövlət rəmzləri, sonra elektrik şkafının üzərinə vurulan kəllə, qığılcım şəkli, məsəl üçün, başqa nə deyə bilərəm? Sonra məsəl üçün dediyim kimi qara geyimin yas bildirməsi, hərbi geyimlər, gerbin üstündəki şəkillər, nəqliyyatdakı bütün deməli vasitələr dedik ki, fikri yazıya aid nümunələrdir. Bu belə fərqləndirməni dediyim kimi axırda deyəcəm. Bir də var bizim hərfi yazımız. Hərfi yazı da yazıların ən müasiridir. Hansı ki, yazının ən mükəmməl, ən çevik forması hərfi yazı və digər adıyla fonoqrafik yazı da adlanır. Bu yazıda yalnız bütöv söz yox, həm də sözün ayrı-ayrı səsləri ifadə olunur. Məsəl üçün, tutaq ki, elə burada yazdığım, burada gördüyünüz bütün ifadələrin hamısı hərfi yazıya daxildir. Çünki hərf şəklində yazmışam. Yadda saxlayın. Burada əsasən nə deyə bilərəm başqa? Məsəl üçün, sənə deyir ki, kök şəkilçi işarəsi. Bax, məsəl üçün, başlanğıc olma çəkdim. Kök şəkilçi işarələri, bax, məsəl üçün, bunlar hamısı hərfi yazıya aiddir. Hərfi neydi? Estağfurullah. Bunlar ideoqrafik yazıya aiddir. Mən qarışdırdım. Yox, bunlar ideoqrafik fikri yazıya aiddir. Qarışdırdım, mən fikir verməyim. Kök şəkilçi işarələri, elə deyim, hazır yer gəlmişkən. Faiz işarəsi, kimya dərslərində H2O falan, məsəl üçün. Sonra, nə bilim, belə bir işarə var. Nətər idi o? Sülfatın işarəsi. Belə idi deyəsən. Belə işarə var kimyada. Məsəl üçün, bu işarə, sonra bu H2O işarəsi. Düz çəkirəm inşallah. Bu işarələr, deməli, kimyanın işarələri də həmçinin ideoqrafik yazıya aiddir. Yadda saxlayın, hərfi yox, ideoqrafik yazıya aiddir. Çaşdım bayaq, mən niyə elə dedim, bilmirəm. Sonra, məsəl üçün, dediyim kimi, kök şəkilçi işarəsi, mübtəda xəbər işarələri, budaq baş cümlənin işarələri, məsəl üçün, budaq cümləyə, baş cümlə, bunların işarələri. Sonra tutaq ki, deyə bilərəm, vergül, nida, sual işarəsi, nöqtə işarəsi və digər işarələr, yəni qrammatikamızda olan digər işarələrin hamısı ideoqrafik yazıya, yəni fikri yazıya daxildir. Hərfi yazı dediyim kimi, yəni gördüyümüz yazılardır, gözümüzlə gördüyümüz, hal-hazırdakı dövrümüzdə də davam edən yazı növümüzdür ki, yazının da ən mükəmməl növü sayılır hal-hazırda. İndi keçək yazı növlərinin fərqləndirilməsinə. Qarışdırılan yazı növləri şəkli və əşyəvi yazı. Şəkli və əşyəvi yazını fərqləndirməyin ən rahat yolları nədir? Birincisi, şəkildəkini gözlə görə bilirsiniz. Yəni, səndən şəkildə gördüyün şeyi gözünlə görürsənsə, məsəl üçün, həmin yerdə gözünlə görən, şəkildəkini bir əşya olaraq qabağında görürsənsə, bu artıq bu düzgün deyil, burada yanlış vermişəm, görmürük olmalıydı burada. Bir dəqiqə, şəkildəkini gözümüzlə görmürüksə, şəkildə gördüyümüz şeyi gözümüzlə canlı şəkildə qabağımızda görmürüksə, bu şəkli yazıdır. Əgər şəkildəkini gözümüzlə görürüksə, şəkildəkini, məsəl üçün, canlı şəkildə gözümüzlə görürüksə, bu artıq əşyəvi yazı sayılacaq. Necə? Məsəl üçün, şirniyyat dükanının üzərindəki tort şəkli. Şirniyyat dükanının üzərində olan tort şəklini gözünlə görürsən. Bunların yerini qarışıq yazmışam. Bu bura olmalıydı əslində. Bunlar yeri ayrı olmalıydı. Məsəl üçün, şirniyyat dükanının üzərindəki tort şəkli. Tortu dükanın üzərində şəklini görürsən, həmin dükanın içinə girəndə tortu qabağında görürsən, düzdürmü? Yəni, orada bir tort olur. Şirniyyat dükanına girəndə həmin tortu içəridə görürsən. Həmin tort da olmasa, tort görürsən içəridə, düzdürmü? Canlı şəkildə qabağında əşya formasında olursa, bu artıq olacaq əşyəvi yazı. Amma məsəl üçün, burada yazmışam ki, ət dükanının üzərindəki inək şəkli. Ət dükanının üzərində inək şəklini görürsən. Amma ət dükanının içində girəndə inək görmürsən ki, dükanın içində, düzdürmü? Dükanın içində ət görürsən, inəyi görmürsən canlı şəkildə.
şəkildə. Bu zaman bu artıq gedib girir şəkli yazıya. Ən rahat yol budur dediyim kimi. Əgər şəkildə gördüyü içəri girəndə də, həmin mağazanın, həmin yerin içinə girəndə və ya şəkildə gördüyün şeyi konkret şəkildə qabağında görürsənsə, yəni qısacası, bu əşyavi yazı, şəkildə gördüyü qabağında görmürsənsə, bu şəkli yazı sayılır. Dediyim kimi, məsəl üçün, şirniyyat dükanının üzərindəki tort şəkli, tortu dükanın üzərində şəkildə görsən, içəri girəndə də yenə tortla qarşılaşa bilərsən. Tort olur mütləq şirniyyat dükanında. Amma məsəl üçün, ət dükanının üzərindəki inək və ya qoyun, qoç şəkilləri, yəni bunu dükanın içinə girəndə görə bilmərsən canlı şəkildə qabağında. Bu artıq şəkli yazıya gedib girir. Belə yəni. Ən rahat fərqləndirməyin yolu da bunlardır. Bir də məsəl üçün fikri yazı ilə şəkli yazını qarışdırırıq bəzi hallarda. Burada əslində çətin bir şey yoxdur. Fikri yazı ilə şəkli yazını necə ayıraq? Yazaq şəkli və fikri yazı. Şəkli və fikri. Necə fərqləndirirsən? Şəkli yazıda yadda saxlayın. Yəni nə göstərilirsə ondan gedir söhbət. Məsəl üçün şəkli yazıda tutaq ki, pişik şəkli elə pişiyin özündə bildirir, düzdürmü? Şəkli yazıda pişik şəkli elə pişiyi bildirir. Amma məsəl üçün fikri yazıda məsəl üçün nə deyək? Tutaq ki, göyərçin deyək, göyərçin şəkli. Göyərçin. Amma məsəl üçün bu fikri yazıda göyərçin şəkli sülhü bildirir. Başa düşürsünüz? Yəni, fərq budur. Şəkli yazı belədir ki, nə görürsən, onu da ağlına gətirirsən. Amma fikri yazı belədir ki, gördüyün şey ağlına gəlmir. Artıq sən oradan nəsə bir məna çıxardırsan. Bu da fikri yazı. Yəni, düşünməyə vadar eləyirsə fikri yazı. Hansı ki, məsəl üçün, tutaq ki, meşədəki ayaq izləri, tutaq meşədəki, nə bilim, heyvanın ayaq izləri. Ayaq izləri məsəl üçün yenə fikri yazıya gedib gəlir. Çünki bir düşünürsən ki, hə, buradan deməli filan heyvan keçib. Ayaq izinə baxırsan, fikirləşsən ki, deməli filan heyvan keçib. Şəkli deyə bilmərsən ki ona. Həmin heyvanın ayaq izini qabağında görəndə həmin heyvanı qabağında görmürsən ki, ayaq izini görürsən sadəcə. Başa düşdünüz necə? Canlı qanlı qabağındadsa, əşyavi yazı. Yəni, fikirləşən kimi ən birinci ağlıma filan şey gəldi. Heç fikirləşmədim mən bu şey deyirsənsə, şəkli yazı. Amma fikirləşməyə vadar eləyirsə də fikri yazdı. Onsuz da hərfi yazında bildik. Hərfi yazıda çox rahat dediyim kimi günümüzdə istifadə olunan ən müasir yazı növüdür hərfi yazıda. Bu da belə çətin bir şey yoxdur, yəni yazı ilə bağlı.